Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Milli Hidrometeorologiya Xidməti hava şəraitinin qeyri-sabit keçəcəyi haqqında xəbərdarlıq edib. Nava İvremiya Kama Xidmətdən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında dekabrın 20-si səhər cənub-qərb küləyinin 21-i səhər şimal-qərb küləyi ilə əvəz olunacağı, 15-18 mis arabir 20 mis yarımadanın bəzi yerlərində arabir 23 misdə güclənəcəyi gözlənilir. 21 gecə və səhər saatlarında yağış yağacağı ehtimalı var. Azərbaycanın rayonlarında dekabrın 20-si axşam şimal və qərb rayonlarından başlayaraq 22-si səhərədək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, arabir yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə intensivləşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi ayın 20-21-də arabir 15-20 mis, ayrı-ayrı yerlərdə arabir 23-28 mis güclənəcək.